Unduz 5515 taksi xidməti, Hollywood eksklusiv ayaqqabı butiki və Es Parfum online ətir mağazası xərcivar proqramını təqdim edir. Xanımlar və cənablar, bu proqram biznesin doğru düzgün təşkilidir. Biznesmen və bizneswomanlar, sizi qazandırmayan reklamlara pul xərcləməkdənsə, öz xərclərinizi doğru düzgün şəkildə dəyərləndirin. Hər şeyin xərci var. Kimisi qazandığı pulu xərcləyir, kimisi isə vaxtını. İndi sənin vaxtındır. Vaxtına yatırım et, qazanc əldə et. Xərci var, efirdədir. Tanımıram özümü mən. Yağır dayanmadan, günəş küsüb bu şəhərdən. Biznesin əldən getməsin. Biznesini xərcivarda tanıt.
Günortanız xeyir olsun. Bütün bizi dinləyən dinləyicilər, yolda olanlar, evdə my videodan bizi izləyənlər, saat 1 oldusa, yemək vaxtıdırsa deməli nə etmək lazımdır? Xərci varı dinləyə-dinləyə nahar eləmək lazımdır. Hər kəsi salamlayırıq. Bugün də xərci var. Bugün həftənin son iş gündür bu arada. Amma son iş günü sizi çox yormaq istəmirik. Ona görə bugün bizim həftəmizin ən maraqlı qonaqlarını yenidən dəvət etmişəm. Bugün qonağımız kimdir? Bugün Xərcivar proqramının qonağı Okean Su Fitilləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu, suyun yaddaşı və təmiz suyu necə əldə edə bilərik? Sualınız varsa, UNDU 803 nömrəsinə zəng vura bilərsiniz. Bəli, təmiz sudan danışacağıq və çox maraqlı mövzumuz var, suyun yaddaşı. Sən demə suyun yaddaşı var imiş. Bu haqda birazdan danışacağıq. İstəyirəm bizim dəyərli dostlarımız haqqında sizə danışım. Bizim dəyərli dostumuz Ulduz 5515 taksi xidmətidir. Şəhərdə yenicə fəaliyyət göstərən 55 Ulduz 5515 taksi xidməti sürücülər üçün çox əla bir şans sunur. Belə ki, hal-hazırda vakansiyalar var. Sürücü qeydiyyatı tam olaraq ödənişsizdir. Adətən bir çox şirkətlər 25-30 manat sürücüdən alaraq onu, yəni qeydiyyata alırsa, Ulduz 5515 taksi xidməti tam ödənişsiz olaraq sizi qeydiyyata salır və eyni zamanda proqram təminatı və sistemə qoşulmaq tamamilə ödənişsizdir və hər sifarişdən cəmi 8% şirkətə qalır. Bu o deməkdir ki, digər məbləğ əlbəttə ki, sürücünündür. Sərnişinlər üçün minimal gediş haqqı sadəcə 2 manat 50 qəpik. Avtomobillər yalnız biznes klas avtomobillərdir və sürücülər, operatorlar tam peşəkar və operativdirlər. Eyni zamanda Ulduz 5515 taksi xidmətinin App Store və Play Market-də application var ki, siz application-ı telefona yükləyərək həm tez bir zamanda internet vasitəsilə və heç bir xərciniz çıxmadan taksini çox operativ şəkildə sifariş edə bilərsiniz. Onsuz da Ulduz 5515 sizin xərcinizi azaldır, çünki Ulduz 5515-ə yığdığınız zaman onlar sizə geri dönürlər. Yəni heç bir xərciniz çıxmadan siz taksi sifariş edirsiniz. Pulsuz zəng, pulsuz gözləmə. Bunlar harda? Əlbəttə ki, Ulduz 5515 taksi xidmətində. Həmid, bura haradır? Hara gətirmisən bizi? Səhv gəlmişik. Ayda, benzinim də qutardı. Tez ol, taksi çağır bura. Özümü qorxu filmində hiss edirəm. Necə çağırım, Balansım yoxdur axı. Of, Həmid, of! Anam elə düz demişdi ki, bu oğlandan sənə xeyir gəlməz. Neynədim, yenə mən? Ulduz 5515 taksi xidmətinə zəng vur. Balansından bir qəpik də getməyəcək. Özləri sənə zəng vuracaqlar. Bu qorxulu, təhlükəli yerdən təhlükəsiz, komfortlu Ulduz 5515 taksi xidməti ilə gedək. İndirimli tarifləri də var. Xəssis. Qorxma, gediş haqqını da mən verəcəm. Anam elə sənin haqqında nə deyibsə düz deyib. Deyirlər ki, kişilərin ürəyinə gedən yol mədəsindən keçir. Ancaq qadınların ürəyinə gedən yol geyim-keçim, kosmetikalardan keçir. Elə geyim-keçimdən söz düşmüşkən, ayaqqabılar bilirik ki, qadın geyimləri arasında ən önəmli yerlərdən birini tutur. Və əksər qadınlar istəyir ki, hər fəslə və gedəcəyi ünvana uyğun olaraq mütləq dəbdə olan ayaqqabılardan istifadə etsin və dəbdə olan ayaqqabılar isə hardadır? Yenicə kəşf etdiyimiz Hollywood ekskluziv ayaqqabı butikindədir. Burada siz son model trendə olan ayaqqabılar, eyni zamanda brend ayaqqabıların birə-bir kopyasını əldə edə bilərsiniz. Çox keyfiyyətlidir və əlbəttə keyfiyyətə görə qiyməti çox münasibdir. Heç bir orijinaldan belə deyək, seçilmir. Çünki Hollywoodun ən böyük məqsədi xanımları keyfiyyətli və trenddə olan brend ayaqqabılarla təmin etməkdir. Hal-hazırda siz bizi dinləyirsinizsə, Hollywood ekskluziva gedərək xərci var və yaxud da Xəzər FM desəniz 20% endirim əldə edəcəksiniz. Ünvan binə Ticaret Mərkəzi 2-ci sıra, əlaqə nömrəsi 055-790-99-22. Eyni zamanda İnstagramda Hollywood altdan xətt ekskluziv yazaraq, səhifədə izləyərək ayaqqabıları oradan seçə bilərsiniz. Və bizim ikinci, belə deyək, xanımların dəyərli dostu Ace Parfum-dur. Ace Parfum-da Fransa və Dubai-dan gələn orijinal ətirləri əldə edə bilərsiniz. Onu da deyim ki, 5 gün bu ətirlərin qoxusu üzərinizdə qalacaq. Hal-hazırda My Video-dan bizi izləyirsinizsə, ətirlərin qablaşdırılması
kutusunu, qutusunu da görürsüz. Həm kişilər, həm də qadınlar üçün çox gözəl hədiyyədir. Es Parfum online butik olduğuna görə qiymətlər mağazadakı qiymətlərdən əlbəttə ki, qat-qat aşağıdır. Keyfiyyətə isə söz ola bilməz. Instagramda es.parfum yazaraq ətirləri seçə bilərsiniz. Qapınıza qədər gətirəcəklər. WhatsApp nömrəsi və əlaqə nömrəsi isə 055 390 86 26. Deyirik ki, hər şey unudulsun, amma ətriniz əsla. Təşəkkür edirik bizim dəyərli dostlarımıza və keçirik qonaqlarımıza. Xərcivar, ağıllı insanların proqramı. Bugün Xərcivar proqramının qonağı Okean Su Fitilləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu, suyun yaddaşı və təmiz suyu necə əldə edə bilərik? Sualınız varsa, Undu 803 nömrəsinə zəng vura bilərsiniz. Əgər həftənin son iş günüdürsə, biz sizi çalışırıq. Həm belə deyə istirahətinizi təmin edək, həm də ki, məlumatlandıraq. Nə ilə məlumatlandırmaq lazımdır 5-ci gün insanları? Həyat ilə. Həyat, su da həyat mənbəyidir. Bugün də bizim qonaqlarımız Okean Su Fitilləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Əgər bu qonaqlarımızı yəqin ki, artıq 3-cü dəfədir efirdədilər, tanıyırsınız. Suallarınızı Uldu 8-103-ə zəng edərək ünvanlaya bilərsiniz. Qeyd edim ki, Dinamik Okean ev və sənaye tipli su təmizləmə sistemlərinin, aksesuarlarının satışı və servisi xidməti firmasıdır. Siz su filtri istəsəniz və yaxud hansısa bir aksesuar istəsəniz, zəng edərək sifariş edə bilərsiniz. Çünki evə gətirmək, quraşdırmaq hamısı pulsuzdur. Əlaqə nömrəsi 012-440-52-73 və 050-272-66-33. Bugün də biz sudan danışacaq, amma təmiz suyla bərabər suyun yaddaşından danışacaq. Öncə qonaqlarımı istəyirəm salamlayayım. Samir bəy və Tərlan bəy, xoş gəlmisiniz. Artıq sizi 5-ci gün burada görmək çox belə, hər 5-ci gün gözləyirik. Çox xoşdur ki, sizi yenidən öz studiyamızda görürük. Qarşılıqlıdır. Bugün də sudan danışırıq, amma öncə istəyirəm bir belə Dinamik Okean Su Filtrləri mağazası haqqında biraz danışaq. Mağazanızda nələr var? Nə zamandan etibarən fəaliyyət göstərir? Təmiz su əldə etmək istəyənlər nə etməlidir? Tərlan bəy, istəyirəm bir qısaca məlumat verin, sonra keçək mövzumuza. Təşəkkür edirəm Gülnar xanım. Mən bizi Xəzər 103 FM-dən dinləyən dinləyicilərimizə və My Video kanalını izləyicilərimizi salamlayıram, hər birini. Dinamik Okean şirkəti vurguladığımız kimi keçən dəfə 6 ildir fəaliyyət göstərir Azərbaycan su filtri bazarında. Hər növ su filtrlərinin təyinatına uyğun çatdırılması, quraşdırılması, texniki servisi bizim şirkətin fəaliyyət dairəsinə aiddir. Mağazamız istənilən su filtri aksesuarları ilə zəngindir. Yəni, su filtrindən marağı olanlar, su filtrini almaq istəyənlər bizim mağazaya yaxınlaşaraq istənilən həcmdə həm ev üçün, həm ofislər üçün, yaşam müəssisələri üçün, restoranlar üçün, otellər üçün, bunun əlavə olaraq sənaye müəssisələri üçün, xüsusilə qida sənayesi üçün hal-hazırda çox önəmlidir. Yəni, su filtrlərinin olması, xüsusilə təmiz suyun olması, gözəllik sektoru üçün, misal üçün, xüsusi gözəllik salonlarına da gözəllik salonlarına, hətta misal üçün şampun, sabun və bu kimi gözəllik malzemələri istehsal edən zavod, fabriklər, misal üçün təmiz su çox önəmlidir. İçki sektoru üçün misal üçün xüsusi limonatlar, meyvə şirələri istehsal edən şirkətlər, zavodlar müraciət edə bilərlər və istənilən təyinatda, istənilən həcmdə dünyanın brend markası olan Izvel markasının, yəni Okean brendi ilə təqdim etdiyimiz Izvel markasının su filtrlərini əldə edə bilərlər. Okean filtr su mağazaları, su filtrləri mağazası Rəşid Behbudov 104-də ünvanında yerləşir və qonaqlarımız hər dəfə gələndə əli dolu gəlirlər, əli boş gəlmirlər, amma bunun da xərci var. Dinamik Okean su filtrləri mağazasından minerallı duş əldə eləmək istəyirsinizsə, indi hal-hazırda səsləndirdiyim sualı diqqətlə dinləyin, çünki ilk düzgün cavabı yazan şəxs dinləyicimiz Dinamik Okean su filtrləri mağazasından dediyim kimi minerallı duş əldə edəcək. Bu duşun özəlliyi nədən ibarətdir? Birazdan Samir bəy haqqında məlumat verəcək. İstəyirəm sualımızı səsləndirək. Sualımız belədir. Yəni, bilirik ki, insan orqanizminin 70-75% sudan ibarətdir. Ancaq başqa bir canlı var ki, vücudu çox hissəsi, yəni neçə faiz demirəm, çox hissəsi sudan ibarətdir. Vücudu ən çox su ilə təchiz olunmuş canlı hansıdır?
İlk düzgün cavabı verən şəxs Dinamik Okeandan hədiyə qazanacaq. Və sualın cavabını vermək üçün elə hal-hazırda Ulduz 8-103-ə zəng edərək həm sualın cavabını verə bilərsiniz, həm də qonaqlarımıza sualınızı ünvanlaya bilərsiniz. Samir bəy, bu duşdan biraz danışaq. Keçən dəfə dinləyicimizə bu duşdan hədiyə verdik. Bu duşun özəlliyi nədən ibarətdir? Minerallı duş. Deməli, minerallı duş başlığı bildiyimiz vanna otağındakı duşun baş hissəsinə keçirilir və oradan hər zamanki qaydada su axır. Və məsələ nədən ibarətdir? Onun tərkibində xüsusi daşlar var, minerallar var. Yəni, əsasən saça həcimlik verir, dərini təravətləndirir, saç diblərinin yəni daha sağlam olmasına xidmət edir. Və bu baxımdan faydalı bir şey olduğu üçün düşünürəm, qalib gəlmiş istifadəçi çox böyük bir, belə deyim, faydasını görəcək bunun. Sizə də xanımlar. Xanımdırsa qalib məni çox sevinəcək. Bəli, çox yaxşı və faydalı bir şeydir. Yəni qalib gələn şəxs bunun yəni gerçək olduğunu özü görəcək yəni. Bəli, xərciniz çıxmadan Dinamik Okeandan duş başlığı əldə edəcəksiniz. Sualımız isə belədir. Vücudu ən çox su ilə təchiz olunmuş canlı hansıdır? Ulduz 8-103-ə zəng edərək sualınızın cavabını bizə bildirə bilərsiniz. Qalib isə verilişin sonunda müəyyən olunacaq. Xərcivar, ağıllı insanların proqramı. Bugün Xərcivar proqramının qonağı Okean Su Fitilləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu, suyun yaddaşı və təmiz suyu necə əldə edə bilərik? Sualınız varsa, Ulduz 8-103 nömrəsinə zəng vura bilərsiniz. Samir bəy, belə bir sualım var sizə. Biz suyun faydalarından danışırıq ki, yəni gündə, ümumiyyətlə, hər insan gündə 2 litrə yaxın su içməlidir. Bəli. Düzdür. Əgər su içməsək, bu su ehtiyacımızı kompot, meyvə suyu, çay, kofe, yəni digər içkilərlə su ehtiyacımızı qarşılamaq nə dərəcədə düzgündür və doğrudur? Aha, Gündar xanım. Deməli, həqiqətən bir çoxumuz elə düşünürük ki, su ehtiyacımızı qarşılamaq üçün kofe, çay və digər içkilərdən istifadə etməklə biz bunu təmin etmiş oluruq. Lakin suyun unikal xüsusiyyətindən deməli, irəli gələrək bunu demək gərəkir ki, su ayrı bir mayədir, çay isə ayrı bir mayədir. Və dolayısıyla bizim vücudumuz əgər suya ehtiyac duyursa, biz suyu içməliyik. Digər içkiləri yox. Və bu alimlər tərəfindən araşdırılır və ortaya belə bir mənzərə çıxır. Bir çay və yaxud hər hansı bir içkini içdikdə bizim həzm sistemimiz artıq işə qoşulur, aktivləşir və oradan suyu çıxarmağa çalışır. Yəni, və bu hər hansı bir bədəndən enerji ayrılması ilə müşahidə edilir. Dolayısıyla bu prosesin özünə enerji tələb olunur. Sadəcə yer kürəsində, planetimizdə bir maddə var, o da su. Həzm prosesindən keçmədən birbaşa hüceyrələrə qədər çatdırıla bilən mayədir. Yəni biz suyu su kimi içdiyimiz zaman mədə deməli sistemimizi işə salmırıq, yəni istirahət veririk. Digər mayələri içdiyimiz zaman fərq etmir. Hər hansı bir mayə, yəni su deyilsə artıq, yəni maya şəklində qəbul etdiyimiz hər hansı bir şey, hər hansı bir maddə artıq o bizim həzm sistemimizdən keçməyə məcburdur. Həzm sistemini biz deməli əlavə bir gərginliyə məruz qoyuruq. Niyə? Çünki oradan bizə su lazımdır. Su lazımdırsa su içmək lazımdır. Başqa bir maya yox. Yəni su əvəz olunmazdı. Bəli. Su əvəz olunmazdı. Suyu heç bir şeyinə əvəz etmirik. Qısa bir ara sonra yenidən buradayıq. Qonaqlarımız Dinamik Okean Su Filtrlərinin direktoru Tərlan bəy və PR meneceri Samir bəydir. Sualınız varsa Ulduz 8-103-ə zəng edərək sualınızı qonaqlarımıza ünvanlaya bilərsiniz. Eyni zamanda hədiyyəli sualımız. Hədiyyəli sualımızı bir daha təkrar etmək istəyirəm. Hansı canlının orqanizminin çox hissəsi sudan ibarətdir? Ulduz 8-103-ə zəng edərək sualınızı cavabını bildirə bilərsiniz. Soyuq bir səssizlik bürümüş dörd yanımı hüzünlərə ranımı Amma sevgilim ümitsiz əngəllər Durmaz önümdə hər nə desələr Olmaz, olmaz Həsrətin ürəyimdə qalıb yaşamaq olmaz Bu əllər ayrı Give me all
Bugün Xər Civar proqramının qonağı Okean Su Fitilləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu, suyun yaddaşı və təmiz suyu necə əldə edə bilərik? Sualınız varsa, Undu 803 nömrəsinə zəng vura bilərsiniz. Azər, neynirsən? Heç, proqram üçün anons yazıram. Anonsa ehtiyac yoxdur, mən deyim, dinləyicilərimiz eşitsin. Sizi görüm hər axşam 6-dan 8-ə qədər tıxacda qalıb bizi dinləyəsiniz. Sizi görüm kommunal borclarınızı ödəyə bilməyəndə bizə ödətdirəsiniz. Sizi görüm restorana, kinoya gedəndə bizim hesabımıza gedəsiniz. Sizi görüm. Dayan, qız, dayan, dayan. Firanın xoş qarğışına düşənlər həftənin 5 günü. Saat 18-20 aralığında görüşərik. Sponsorlar: Fortuna Endaşınmaz Əmlak və Hüquqi Xidmətlər Agentliyi, Allergov Spreyi, Investas, Xərci Var, Ağıllı İnsanların Proqramı. Bəli, davam edirik. Hədiyəli sualımızı istəyirəm bir daha səsləndirim. Hansı canlının vücudu ən çox su ilə təchiz olunub? Uldu 800-cə zəng edərək cavabınızı verə bilərsiniz və əlbəttə ki, Qalib Dinamik Okean Su Filtrləri mağazasından çox dəyərli bir hədiyyə qazanacaq. Bu da minerallı duşdur. Samir bəy, deyirlər ki, su möcüzəvi maddədir və bunun sirri nədədir? Bu sirri açmamışdan öncə dinləyicimiz alaq xəttə, görək düzgün cavabı tapan varmı? Alo. Alo. Hər vaxtınız xeyir, buyurun. Hər vaxtınız xeyir. Kimlə danışırıq? Səkinə. Buyurun, Səkinə xanım. Qonağınızı sualım var idi. Aha, buyurun. Deməli, bir tərəfdə, kənddə, belə deyilən, axıma zonasında su daşı deyilən bir şey var. Böyük bir daşdır. Hı-hı. Çox ağır. Oradan elə bir siz ora suyu tökürük, suyu süzür o daş. Bunu deyə biz belə deyək də təmiz su kimi istifadə edirik oradan süzülən daşı. O daşdan süzülən suyun tərkibi nə dərəcə dəyişilir, bu nə dərəcə düzgündür? Onu öyrənmək istəyirdim. Bir də ki, bir sualım da var ki, buyurun. Məsələn, evdə kranı açanda isti su gəlir, bir də soyuq su da. Bu isti su ilə soyuq suyun tərkibində dəyişik fərq varmı? Yəni, adi ilov su ilə, krantdan gələn o isti su ilə soyuq suyun tərkibində fərq varmı? Bunu bilmək istəyirəm. Təşəkkür edirik sualınıza görə, Səkinə xanım. Bu qədər. Sualınıza cavab vermək istəyirəm. Öncə cavabı verin.
Mən dəvə deyirəm. Hansı canlının orqanizmi daha çox su ilə təchiz olunub sizcə? Yəni səhra heyvanı olan dəvə. Dəvə. Təşəkkür edirik cavabınıza görə. Cavabınızı aldıq Səkinə xanım, qeyd elədi. Efrin sonunda düzgün cavabı bildirəcək, hər kəs biləcək. Samir bəy, o Naxçıvandadır deyəsən o daş. Elə bir daş var, mən də eşitmişəm ki, o suyu təmizləyir. Ümumiyyətlə, yəni keçmiş dövrdə suyu o daşlarla təmizləyirdilər. Xüsusi daşı, suyu təmizləyən daşlar. Nə dərəcədə yəni doğrudur? Deməli, o daş doğrudur. Daha qədim zamanlara dəyər olan istifadəsi. Çünki qədim zamanda su filtri yox idi, daş var idi. Çünki o zaman bəli, belə bir anlayış da yox idi və insanlar öz primitiv vasitələri ilə suyu təmizləmənin vacib olduğunu bildikləri üçün buna gedirdilər. Və çox böyük bir uğurdur, böyük bir nailiyyət idi o vaxt, o daşın tapılması və süzülməsi. Çünki su elə bir maddədir ki, istənilən kiçik də dəlikdən olsa keçib gedəcək. Və həmin o dəlik, yəni özünə yol açaraq getdiyi zaman suyun tərkibindəki olan digər strukturlar, digər qarışıqlar sudan fərqli olaraq keçə bilmir. Və onlar ilişib o yollarda, suxurlarda qalırlar. Və bunun nəticəsində daşın o biri tərəfinə, yəni kənar tərəfinə artıq təmiz su çıxmış olur. Yəni daşın effektivliyi var, sözsüz, amma burada bir nüans var. Bir daşın istifadə müddəti var. Çünki bəlli bir müddətdən sonra suyun axdığı o məsamələrdə artıq su özünə yer edir və artıq suyun tərkibindəki o maddələr süzülmədən birbaşa necə girirdisə o şəkildə də çıxmağa başlayır. Yəni onlar o suxurlar yer etdiyi zaman artıq mahiyyət daşımır o daşın o əhəmiyyəti. Bu baxımdan daşlardan istifadə edilirsə, onlar çox qısa müddətli olur və onları müntəzəm olaraq dəyişdirmək lazım olur. Düzdür, bəziləri onu yuyurlar, yuyub onu təmizləyirlər. Lakin biz yuduğumuz zaman onun üst və alt səthi təmizlənir. Onun mərkəz hissəsinə müdaxilə edə bilmirik. Və dolayısıyla təmizlənmə prosesi isə məhz daşın mərkəz hissəsində baş verdiyi üçün və biz ora daxil ola bilmirik və oradakı bütün suyun tərkibində daha öncədən qalmış olan o hissəciklər yığılıb qalır. Onların da hər hansı bir şəkildə təmizlənməsi imkan xaricindədir. Bu baxımdan yəni qısa müddətlidir. Yəni artıq texnologiya inkişaf edib, su filtrlərindən istifadə edir. Eyni zamanda su filtrləri suyu minerallarla zənginləşdirir. Amma daş, məncə o dediyimiz o təbii su təmizləmə daşı minerallarla zənginləşdirmir. İkinci dinləyicimizi alaq. Alo. Alo, salam aleyküm. Şahin bəy, hər vaxtınız xeyir. Buyurun. Hər vaxtınız xeyir. Maşaldan dinləyirik. Qonağınızı da salamlayıram. Təşəkkür edirik. Buradan da Cənub zonasına salam göndəririk. Çox sağ olun. Biz həmişə vaxt olanda, imkan olanda siz görürsünüz, dinləməyə də davam edirik. Təşəkkür edirik. Buyurun, sağolunuz. Bu sualım nə dərəcədə bu dəyişməsi, su filtrinin nə dərəcədə hansı vaxtda dəyişməsi yaxşıdır? Yəni, nə qədər müddətə daha doğrusu? Aha, yəni su filtrini neçə müddətdən sonra dəyişmək lazımdır? Bəli, bəli, bir aydan sonra da, nə zaman müddətdən. Aha, bu qədər? Bəli, bəli, sualım budur. Təşəkkür edirik sualınıza görə Şahin bəy. Buyurun Tərlan bəy, bu sualı sizə ünvanlayırıq. Su filtri aldıq. Bu su filtri neçə müddətdən sonra dəyişilməlidir? Sözsüz ki, burada mövzu gedir hansı növ su filtrindən, müxtəlif, yəni iri həcmli ola bilər, mənzillər üçün ola bilər, sənaye üçün ola bilər. Sözsüz ki, yəqin Şahin bəy mənzil üçün nəzərdə tutur. Adətən yenə mənzil üçün olan su filtrləri də giriş suyunun, yəni xam suyun tərkibinə görə dəyişir. Xüsusən elə sudan istifadə edə bilərdilər ki, məsələn Şahin bəygil orada 2 aydan bir, 3 aydan bir filtrlər dəyişilməlidir. Amma elə su ola bilər ki, 8-9 ay, 1 ilə qədər uzana bilər. Ümumilikdə ortalama götürsək, mütəxəssislərin də və zavodun da tövsiyəsi belədir ki, 6-8 ay arasında mütləq şəkildə filtrlər dəyişilməlidir. Bu müddət keçməsin. Amma yəni arada yoxlamaq lazımdır məncə. Sözsüz ki, arada məsəl üçün onlara baxmaq lazımdır, yoxlamaq lazımdır. Hansı şirkətdən, hansı firmadan alınıbsa ora müraciət olunmalıdır. Onların mütəxəssisləri, ustaları servizi gəlib müəyyən müddətlərdə yoxlamalıdır. Amma 6-7-8 ay bu ortalama bir filtr dəyişim ömrüdür ki, dünya su standartına görə bu şəkildə nəzərə alınıb. Biz isə tövsiyə edirik ki, su filtrlərini yalnız və yalnız Dinamik Okean su filtrləri mağazasından əldə etsinlər. Dinamik Okean mağazası yerləşir Rəşid Beybudov 104D ünvanında. Əlaqə nömrələri 012-440-5273 və 052-272-6633. Hər reklam sizin xeyrinizə olmur. Bizdəki reklam sizin xeyrinizədir.
Bugün Xərcivar proqramının qonağı Okean Su Filtirləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu, suyun yaddaşı və təmiz suyu necə əldə edə bilərik? Sualınız varsa, Undu 803 nömrəsinə zəng vura bilərsiniz. Hədiyəli sualımız isə bundan ibarətdir. Hansı canlının orqanizmi daha çox su ilə təchiz olunub? Düzgün cavabı Uldu 800-cə zəng eləyərək bildirə bilərsiniz. Alo. Hər vaxtınız xeyir olsun. Hadi, salam əleyküm. Salam Azad bəy. Buyurun. Təşəkkür edirik. Siz necəsiz? Çox sağ olun. Məncə bu suda yaşayan şəffaf canlıdır. Aha. Daha doğrusu mikroorqanizmdir. Su hidrasıdır məncə bu. Su hidrası. Təşəkkür edirik cavabınıza görə Azad bəy. Cavabınızı aldıq, qeyd elədik. Verilişin sonuna kimi bizi dinləsəniz, düzgün cavabı biləcəksiniz. Bir daha sual səsləndirirəm. Vücudunda ən çox su, vücuda ən çox su ilə təchiz olunmuş canlı hansıdır? Uldu 800-cə zəng edərək həm sualın cavabını, eyni zamanda qonaqlarımıza suallarınızı ünvanlaya bilərsiniz. Samir bəy, sudan danışırdıq. Su möcüzəvi maddədir deyirlər. Nədir bunun sirri? Niyə görə su möcüzəvi maddədir? Təşəkkür edirəm suala görə. Gündəsan. Deməli burada belə bir məsələ var. Su ümumiyyətlə kainatın planetimizin ən belə deyirlər müqəddəs bir maddəsidir. Və həqiqətən burada bir məna var. Çünki suda elə bir xüsusiyyətlər var ki, heç bir maddə o qabiliyyətlərə sahib deyil. Məsələn, su dünyanın ən güclü həll edicisidir. Məsələn, bu reallıqdır. Məsələn, biz üzümüzü yuduğumuz zaman üzümüzdəki o məsələn, toz, çik və ya hər hansı bir şəkildə, yəni palçıq dərhal təmizlənir və ikinci bir maddə yoxdur. Təbii ki, təmizləyici maddələr var. Məsələn, ola bilər kiminsə ağlına indi spirt gəlir. Məsələn, spirtlə də təmizləyə bilərik üzümüzü. Amma burada bir sual yaranır. Təmizləyir və hər hansı bir təsir yaratmır dərimizdə. Təbii ki, məsələn, spirtlə üzümüzü təmizləyə bilər, amma bir təsir buraxır. Və ya təsirsiz ötüşmür. Amma su yeganə bir maddədir ki, su, üzümüzdəki hər hansı bir şeyi təmizləyir və hər hansı bir təsir də buraxmır. Və rəngsiz, qoxusuz. Bəli. Heç bir ziyanı olmadan. Və bu unikal bir maddədir bu baxımdan. Digər tərəfdən su yəni təbiətdə 3 halda ola biləcək yeganə maddədir. Bildiyimiz kimi su həm qaz halında olur, buxar halında. Həm maye. Həm maye, həm də buz halında olur. Yəni 3 hala keçmiş belə bir maddə yoxdur dünyada. Möcüzənin yəni gəlişi eyni zamanda bu aspektdəndir. Digər tərəfdən su yeganə bir maddədir ki, mayələr içərisində yeganə bir qabiliyyətə sahibdir ki, soyuduğu zaman, yəni aşağı temperaturda digər mayələr kimi daralmır, sıxılmır, əksinə genişlənir. İsti temperaturda isə, yəni daha sıcaq temperaturda isə digər mayələr kimi genişlənmir, daralır. Çox maraqlı bir nüansdır. Və bayaq bizim bir izləyicimiz sual verdi. İsti su, soyuq su, bəli, içmək xanım məsələsi. Sual vermişdi. Biz onu unutduq, yerinə düşdü. Yəni, əslində soyuq su içmək uyğun görülmür, yəni ümumiyyətlə mütəxəssislər tərəfindən. Amma ilıq suyun içməsi məsləhət görülür, çünki o daha tez yəni həzm olunur. Burada belə bir nüans var. Su çox soyuq olduğu zaman ziyandır, çox isti olduğu zaman da ziyandır. Orta temperatur, yəni otaq temperaturu bu, yəni 20-25 dərəcə temperatur nəzərdə tutulur ki, ideal içməli su sayılır. Sözsüz ki, çox soyuq və ya çox isti su arasında seçim qarşısında qalsaq, soyuq su içmək? Soyuq suyu içmək daha uyğundur, nəinki isti su. Sözsüz ki, soyuq suyu olduğu kimi yox, soyuq suyu alıb onun biraz hava temperaturuna uyğunlaşdırmasına qədər gözləmək, ondan sonra içmək daha yaxşıdır, nəinki isti suyu. İsti su içmək. Bəli. Digər tərəfdən su məsələn möcüzədir niyə? Təsəvvür edin, bitki böyüyür və su ağacın gövdəsi ilə yuxarıya qalxır. Təsəvvür edin. 100 metr və yaxud daha hündür olan ağaclar var və su o hündürlüyə qalxa bilir. Dünyada bunu edə biləcək hər hansı bir maddə yoxdur. Təsəvvür edin. Və maraqlı bir nüans daha var. Su qışda məsələn borularda partlayış törədir. Niyə? Donduğuna görə. Çünki donur. Bayaqda qeyd etdiyimiz kimi su soyuq temperaturda əksinə genişlənir və genişləndiyi üçün də borular partlanır. Və sual budur ki, baxın, möcüzəyə bax. Bitkidə su hərəkət edərkən qış vaxtı amma onu partlatmır. Donmur. Onu çatlada bilmir. Çox maraqlı bir şeydir. Və suda bir canlılıq var əslində. Yəni borunun
içi ilə getdiyi zaman boru partlayır, baxın. Çünki boru cansızdır. Dəmirdəndir. Amma ağacın içərisi ilə bitki, yəni bitkinin daxili ilə getdiyi zaman hər hansı bir dağıntıya məruz bıraxmır bitkini. Və burada bitkinin özü də zaten sudan ibarətdir, baxın. Yəni burada fenomenal bir hadisə baş verir. Çünki bəzi bitkilər mənfi 150 dərəcədə dayana bilir. Təsəvvür edin və onun tərkibində su var. Su mənfi 150 dərəcədə o bitkiyə hər hansı bir təsir bıraxmır. Əslində onu, çox maraqlıdır. Əslində onu, yəni normalda strukturunu dağıtmalı idi. Çünki 0 dərəcədə su artıq donur. Mənfi 150-də yaşaya bilən bitkilər var. Dolayısıyla onun tərkibində su var. Su var və donmaya məruz qalır, amma bitki heç bir şey olmur. Suyun canı da var, bəli. Suyun möcüzədir, suyun yaddaşı da var. Birazdan bu haqda danışacaq. Hər civarda reklam etməyi öyrən. Dinləyicimiz var xəttdə, sualımıza cavabı var daha doğrusu. Alo, hər vaxtınız xeyir. Alo, alo, salam, hər vaxtınız xeyir. Buyurun. Mənim bir sualım var. Tutaq ki, mən filtr almaq istəyirəm. Və yaxşı və pis filtr, yəni keyfiyyəti, keyfiyyətsiz necə fərqləndirim alarkən? Təşəkkür edirik sualınıza görə. Bir də cavabı demək istəyirəm. Bəs sizin sualı, bəli, hədiyəli sualınıza cavabınız var, buyurun. Məncə balıqdır. Yəni düşünürsünüz ki, balığın orqanizmi daha çox su ilə təchiz olunub. Yəqin ki, balıq suda yaşayan heyvan, canlı olduğuna görə belə düşünürsünüz. Bəli. Təşəkkür edirik sualınıza görə. Sağ cavabınızı aldıq, qeyd elədik. Verilişin sonunda dinləyərsiniz, düzgün cavabı verilişin sonunda açıqlayacaq. Tərlan bəy xanım sual verir. Su filtri alarkən hardan bilək ki, keyfiyyətlidir yoxsa keyfiyyətsizdir? Nəyə diqqət eləmək lazımdır su filtri alan zaman? Çox maraqlı sualdır, həqiqətən. Hər kəsi maraqlandıran, bəli, bir maraqlandıran sualdır. Ümumiyyətlə, biraz su filtri, misal üçün, hər hansı bir əşyanı aldığımız zaman onun keyfiyyətli və ya keyfiyyətsiz olduğunu dərhal bilə bilirik, yəni mümkündür. Amma su filtrində bəzən belə bir şey var ki, su filtrinin bir alıcı keyfiyyətli və ya keyfiyyətsiz olduğunu adətən istifadə müddəti ərzində bilir. Və burada artıq belə bir nüans yaranır ki, mən bunu aldığım zaman bilmək istəyirəm, keyfiyyətli olduğunu, ilk öncə çalışdığı şirkətə baxacaqlar, yəni alıcılar, mütləq şəkildə. Hansı şirkətdən su filtri alınır, mütləq buna baxılacaq. Və zəmanət verirmi bəli, şirkət? Bəli, şirkət zəmanət verirmi və bu məhsulun qidaya yararlı sertifikatı varmı, ISO sertifikatları varmı, bu kimi bütün yəni göstəricilərə cavab verməlidir. İlk öncə güvən buradan əmələ gəlməlidir ki, ən azından müəyyən bir güvənin bir hissəsi formalaşsın. Ondan sonra isə artıq şirkətin servizinə, xidmətinə bağlıdır mövzu. Onu artıq istifadə elədikcə, alıcılar istifadə elədikcə artıq filtrin nə şəkildə keyfiyyətli olub-olmadığını qərar verə biləcəklər. Bir də test müddətləri var burada. Məsəl üçün, adətən şirkətlər onu verirlər. Test müddət zamanda suyun 5 gün ərzində, 10 gün ərzində hansı keyfiyyətli olduğunu dadından, iyindən, və tamından bu şəkildə alıcılar hiss edə bilərlər. Biraz qəliz mövzudur, uzun mövzudur. Amma məncə ki, yaxınlaşsınlar yəni, sizin mağazaya. Yəni, təxminən bu şəkildə aid edə bilərlər. Yəni. Yaxınlaşın Dinamik Okean su filtrləri mağazasına. Oradan aldığınız su filtrləri 100% orijinaldır. Eyni zamanda zəmanət verilir. Dinamik Okean su filtrləri mağazası yerləşir. Rəşid Beybudov 104-də ünvanında. Əlaqə nömrələri 012-440-5273 və 050-272-6633. Bugün Xərcivar proqramının qonağı Okean su filtrləri mağazasının direktoru Tərlan Abdullayev və PR meneceri Samir Məmmədovdur. Mövzu suyun yaddaşı və təmiz suyu necə əldə edə bilərik? Sualınız varsa, Undu 803 nömrəsinə zəng vura bilərsiniz. Sualımız isə belədir. Hansı canlının vücudu daha çox su ilə təchiz olunub? Bilirik ki, insan orqanizmi 70-75% su ilə təchiz olunub, amma ondan da çox su ilə təchiz olunan bir canlı var ki, o hansıdır? Onun cavabını isə sizdən gözləyirik. Alo. Alo. Hətta dinləyicimiz. Aha, bir problem yarandı, birazdan alacaq. İlk düzgün cavabı yazan şəxs Dinamik Okean su filtrləri mağazasına mineralı duş əldə edəcək. Ümumiyyətlə, müxtəlif tədqiqatlar nəticəsində bir çox alimlər belə bir nəticəyə gəlib ki, insanlar ümumiyyətlə su haqqında heç bir şey bilmir. Çünki 20-ci əsrin ortalarında Avropada bakterioloji silahlar hazırlayan bir müəssisə var idi və o müəssisənin əməkdaşları iclas edən zaman, iclasdan sonra yəni hamısı kütləvi şəkildə zəhərlənmə faktı aşkarlanıb və
onlara zəhərlənmə diaqnozu qoyulub. Və baxıblar, yəni görüblər ki, bu insanlar iclas zamanı yalnız su içiblər. Sudan başqa heç bir əlavə maddə və qida qəbul etməyiblər. Suyun da tərkibi isə H2O-dan sadəcə ibarət, yəni heç bir şey yoxdur tərkibində. Və 20 ildən sonra belə bir mülahizə irəli sürülüb ki, suyun yaddaşı var. Yəni, həmin suyun mənbəyi olan yerdə kütləvi, yəni qırğın baş verib, müharibə baş verib və su onu öz yaddaşına həkk eləyib və səbəb də gətirilir ki, suyun yaddaşına görə həmin içilən su həmin insanları zəhərləyib. Ümumiyyətlə, suyun yaddaşı varmı? Yəni, çox maraqlı mövzudur, hər kəsə maraqlıdır. Həqiqətən çox maraqlı mövzudur və bu mövzu haqqında biz xeyli araşdırmalar aparmışıq, çünki işimiz su olduğu üçün. Qeyd etdiyiniz o hadisə Almaniyada baş verib, 1953-cü ildə. Həqiqətən bioloji silahların tədqiqatını aparırdı Almanlar o vaxt, yəni müharibənin məqlubiyyət acısını çıxarmaq üçün. Və orada olan o su, deməli, qrafində olan suyu içdikdən sonra hər biri zəhərlənir və sonra suyu tədqiqata aparırlar. Bəli, baxıla ki, heç bir şey yox, tərkibində yoxdur. Bəli, sağlıqlı bir su olur, hansı bir zəhərli kimyəvi maddə yoxdur. O zaman təbii ki, mövzu bağlanmış şəkildə qaldı, buna bir yorum gətirə bilmədilər. Amma burada bir daha sonraki araşdırmalarda ortaya çıxan bir hipotezlər və teoriyalar əmələ gəldi. Nədən ibarətdir? Çünki İnsanlar orada bir masa arxasında bioloji silahların hazırlanması, bioloji silah dediyimiz zaman insanlıq, dünya əleyhinə bir niyyətdən söhbət gedir və oradakı o negativ aura, o negativ olan əhval ruhiya, yəni dünyanın dağıntısına, o şiddətə, qırğına, aqressiyaya səbəb ola biləcək emosiyaların energetikası var və su onu sanki yaddaşına həkk edir və yaddaşına həkk etmə prosesi əslində yəni, suyun hər hansı bir kimyəvi quruluşunun dəyişməsi ilə baş vermir. Məlum olub ki, artıq bu son illərdə ortaya çıxdı. Xüsusilə Yapon alimi var, Emoto Masaru'nun araşdırmaları və Kortikov deyə bir Rus aliminin də araşdırmaları var bununla bağlı. Suyun tərkibində molekullar, bildiyimiz kimi H2O molekullarıdır. Və H2O molekulları əslində bir-biri ilə birləşmiş şəkildə bir klaster deyirlər ona. Yəni, arı pətəyinə bənzər o bucaqlar şəklində bir-birinə birləşmiş şəkildə olur. Və onlardan hər hansı biri və ya bir neçəsi deməli o qrupdan ayrıldığı zaman digər deməli su molekulları həmin qruplara birləşir və nəticə etibarilə bioyaddaş deyə bir şey yaranır. Və fərqli bir tezlikdəki dalğalar həmin suya deməli təsir göstərdiyi zaman eyni titrəşimdə su molekulları titrəməyə başlayır. Molekullar səbəbə. Bu nə deməkdir? Əgər bir insan aqressiv şəkildə yəni otaqda bulunursa, yəni hissləri aqressiyalısa, artıq özündən müəyyən bir enerji dalğalandırır. Və bu təbii ki, bir yəni bir əhval, duyğu, emosiyanın özü bir enerjidir və burada bir dalğalardan söhbət gedir. Və bu enerji dalğaları su molekullarına birbaşa təsir göstərir və nəticədə su molekullarda həmin titrəşim üzərə hərəkət etməyə başlayır. Və təbii olaraq aqressiv davranışın sonucunda yaranan titrəşim bir aqressiyanı doğurursa, su molekullarının da o şəkildə, yəni o tezliklə titrəşimi suda da bir aqressiv nəticələr doğurmağa başlayır. Və təmiz olan kimyəvi tərkibi, təmiz olan su artıq insan orqanizmi üçün zəhərli olmağa başlayır. Yəni, burada bir mesaj var. Ey insanoğlu, sənin niyyətin təmizdirsə, mən sənin üçün mükəmməl bir nemətəm. Yox, sənin niyyətin öldürməkdirsə, məhv etməkdirsə, ziyan verməkdirsə, onu birinci mən sənə edəcəm. Hətta bunu su da deyir. Samir bəs, sizin su filtrləri suyun yaddaşını silirmi? Belə bir sual yarandı məndə. Bunu bildirmək istəyirəm ki, ümumiyyətlə suyun yaddaşının ölçmə cihazı yoxdur. Yoxdur. Çünki həqiqətən, bax, belə bir məsələ var, insanın ruhu var deyirlər, amma onu hələ ki, heç bir dünyada, heç bir laboratoriyada analiz edib ortaya qoya bilməyiblər. Yəni, sadəcə teorik olaraq bu mövcuddur. Amma belə bir nüansı ortaya çıxarırlar artıq alimlər. İnsan sevindiyi zaman və ağladığı zaman gözündən yaş gəlir. Və bu yaşın ikisi də duzludur. Çünki göz yaşıdır. Və çox maraqlı bir fakt aşkarlanıb. Sevinc göz yaşı ilə kədər göz yaşının arasında molekullar böyük fərq var. Fərq var. Bəli. Aa, onu bilmirdik. Baxın, kimyəvi tərkib eynidir, duz nisbəti eynidir, çıxış eynidir, göz vəzlərindən çıxır. Lakin quruluş fərqlidir. Bu nə səbəb deməkdir? Də, məqsəd də fərqlidir. Çünki niyyət fərqlidir. Çünki insan sevindiyi zaman yaratdığı aura tam fərqlidir. Və onun suyun onu hiss etməsi, molekullar səviyyədə onu birbaşa
o titrəşimlərinə, titrəşimlər nəticəsində tezlik məsələsi var burada, suyun molekulyar quruluşu dəyişməyə başlayır və bunu həmin Yapon alimi mikroskopik, deməli, müşahidələr altında ispat edir. Deməli, su stəkanın üzərinə, deməli, xüsusi sözlər yazır. Məsələn, dost, sevgi, minnətdarlıq, əsəb, stres, səndən küsmüşəm, hamısı suda var, sən pissən. Hər bir suya, eyni mənbədən götürülmüş suya, stəkanlara doldurulur. Hərəsinə ayrı-ayrı yazılır. Hər birinin üzərində kağızdan yazılıb yapışdırılır. Və səhərsi gün həmin otağa daxil olunur və dərhal həmin sular demək, dondurulur. Çünki kristallarına baxılacaq. Və nəticədə ortaya bir fakt çıxır. Agresiv, negativ duyğular, qəzəb, kin, qüdrət, qısqanclıq zəminində, yəni hisslər yaşayan insan, yəni o kağız yapışdırılmış stəkanın içərisindəki suların kristalları çox əcaib bir forma alır. Su hiss edir yəni. Bəli. Suyun da hissiyatı var. Bəli. Və burada pozitiv duyğular, sevgidir, simpatiyadır, səndən xoşum gəlir, səninlə danışmaq mənə maraqlıdır, gəl dost olaq kimi yazılmış sözlərin içərisində olan su isə çox maraqlı şəkildə struktur bir kristallara sahib olur. Və ən maraqlı budur ki, ən gözəl kristal sevgi sözü yazılmış stəkandan çıxır. Yəni su sevgini də hiss edir. Yəni bu kainat ümumiyyətlə sevginin məhsuludur. Allah bunu böyük bir sevgi ilə yaradıb. Kainat böyük bir sevgi ilə onu bəxş edib bizə və nəticə itibarilə su da bu həyat yaranandan bəri var. Yəni su bugünkü dünyamızın sirli informasiyasını daşıyan yeganə bir maddədir. Və bu yüzdən biz suyumuzu qədrini bilək və çalışaq təmiz içək. Su bizə sevgi ilə yaşa deyir. Və digər bir araşdırma var Rus alimləri tərəfindən. Vaxtımız məhduddur bilirəm. Rus alimləri araşdırıb ortaya qoyur. Amma çox maraqlı gedir söhbət. Deməli, hətta dinləyicilər gözləyirlər. Bitirirəm cümləni, son cümləni bitirirəm. Çox ac bir şəkildə masaya oturmuş, yəni yemək və içmək həvəsi ilə oturmuş bir insan oradakı nemətlərdən çox böyük bir aqressiv duyğu ilə qəbul edərsə və eyni zamanda suyu içərsə, o suyun bir mahiyyəti qalmır orqanizm üçün. Amma çox böyük bir əhval-ruhiyyə ilə masa ətrafında oturub o suyu qəbul etdiyin zaman 10 dəfə effektivliyi artırır. Təsəvvür edin. Bunu yəni, ortaya çıxarıblar. Niyyətdən çox şey asılıdır. Həddin, ona görə bir masa ətrafında oturduğunuz zaman pozitiv enerjinizi maksimuma kökləyin. Maksimuma. Maksimuma kökləyin ki, içdiyiniz suda sizə xeyirli olsun. Bəli. Biznesin əldən getməsin. Biznesini Xərcivarda tanıt. Alo, Fatimə xanım, hər vaxtınız xeyir. Alo. Alo. Fatimə alo. Xanım, üzr istəyirəm, sizi xəttə gözlətdirdi, çünki çox maraqlı söhbət gedirdi. Hansı canlının orqanizmi daha çox su ilə təchiz olunub? Qurbağa, mənim fikrimcə qurbağadır. Qurbağa, aldıq cavabınızı. Təşəkkür edirik. Aldıq. Hardasa verilişimizin sonuna 4 dəqiqə var. 4 dəqiqədən sonra sualın cavabını açıqlayacağıq. Amma bir ipucu deyim. Hələ ki düzgün cavabı heç kim tapmayıb. Bu o deməkdir ki, siz dinamik okean su filtrləri mağazasından minerallı duşu hələ də qazana bilməmişsiniz. Hansı canlının vücudu daha çox su ilə təchiz olunub? Ulduz 8103-ə ilk düzgün cavab verən şəxs əlbəttə ki, hədiyyəni qazanacaq. Və bizim qonaqlarımız, bir daha təkrar edim, okean su filtrləri mağazasının direktoru Tərlan bəy və PR meneceri Samir Məmmədovdur. Əgər siz belə deyək, evinizə, ofisinizə, çalışdığınız müəssisədə su filtri əldə etmək istəyirsinizsə, dinamik okean su filtrləri mağazasına elincə zəng edib sifariş edə bilərsiniz. Əlaqə nömrələri 012-440-5273 və 052-272-6633. Alo. Hər vaxtınız xeyir olsun, buyurun. Hər vaxtınız xeyir. Elşən bəy? Bəli, bəli. Cavabınız? Alo. Elşən bəy, hansı canlının orqanizmi daha çox su ilə təchiz olunub? Elşən bəy, çox təəssüf ki, suala cavab vermədən xəttimiz kəsildi. Yenidən sizinlə əlaqə saxlayacaq. Və mən istəyirəm bizim dəyərli dostlarımızdan sizə biraz danışım. Daha sonra yenidən xəttə alacağım cavabları. Bizim dəyərli dostumuz Ulduz 5511 taksi xidmətidir. Ulduz 5511 taksi xidməti sürücülər üçün iş vakansiyaları elan edib. Belə ki, sürücü qeydiyyatı tamamilə pulsuzdur. Siz Ulduz 55-ə müraciət etdiyiniz zaman bir çox şirkətlər 25-30 manat alırsa, amma siz
siz heç bir ödəniş almadan, yəni vermədən Ulduz 55-15-ə müraciət edə bilərsiniz. Minimal gediş haqqı 2 manat 50 qəpikdir. Avtomobillər yalnız biznes klas avtomobillərdir və sürücülər, operatorlar tam olaraq peşəkar və operativdirlər. Eyni zamanda Ulduz 55-15 proqramını App Store-dan və Play Market-dən də yükləyə bilərsiniz və onu qeyd edelim ki, getdiyiniz yolun məsafəsi uzandıqca qiymət daha aşağı tariflə hesablanır. Pulsuz zəng, pulsuz gözləmə, bunlar hamısı əlbəttə ki, bizim dəyərli dostumuz Ulduz 55-15 taksi xidmətindədir. Və bizim digər dəyərli dostlarımız Ace Parfum. Ace Parfum nədir? Fransa və Dubaydan gələn orijinal ətirlərin yeganə ünvanı. Ace Parfum onlayn satış butikidir. Siz buradan orijinal ətirləri əldə edə bilərsiniz. Eyni zamanda çox gözəl qablaşdırılması var və onu da qeyd edim ki, ətirlərin qoxusu tam olaraq 5 gün üzərinizdən getməyəcək. Instagramda ace.parfum yazaraq parfümləri görüb, yəni seçə bilərsiniz. Əlaqə nömrələri isə 055 390 86 26. Və əlbəttə ki, qadınların ən yaxın dostu ayaqqabılar. Və ayaqqabılar qadın geyimləri arasında ən önəmli yerlərdən birini tutur. Yenicə kəşf etdiyimiz Hollywood ekskluziv qadın ayaqqabıları butiki var ki, burada istədiyiniz son trenddə olan brend ayaqqabıları əldə edə bilərsiniz. Çünki Hollywoodun ən böyük məqsədi xanımları keyfiyyətli və trenddə olan ayaqqabılarla təmin etməkdir. Hər tərzə uyğun, bir-birindən təsirli modellər Hollywood ekskluzivdə. Siz istədiyiniz brend ayaqqabı bunun birə-bir kopyasını çox rahatlıqla və çox sərfəli qiymətə Hollywood ekskluziv brend mağazasından əldə edə bilərsiniz. Ünvan Binə Ticarət Mərkəzi sıra 2, əlaqə nömrəsi 055 790 99 22. Instagramda isə Hollywood altdan xətt ekskluziv yazaraq belə deyək, ayaqqabıları Instagrama seçə bilərsiniz. Sonuncu dinləyicimiz də alaq. Alo. Hər vaxtınız xeyir, buyurun. Cavabınız? Hər vaxtınız xeyir. Cavabım Meduza. Təşəkkür edirik. Adınız necə oldu? Elgün. Elgün bəy, təşəkkür edir cavabımıza görə və sonunda dəniz ulduzdur bu. Siz qalibsiniz və siz Dinamik Okean su filtrləri mağazasından o duşu, yəni duş başlığını qazandınız. Vaxtımız artıq bitmək üzrə, son saniyələrimiz qalıb. Samir bəy və Tərlan bəy, təşəkkür edirəm sizə. Çox sağ olun. Çox maraqlı efir alındı və belə deyək, mövzunun davamını əminəm ki, gələn həftənin 5-ci günü burada davam edəcəyik. Çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirik. Çox təşəkkür edirik, minnətdarım. Hər kəsə xoş həftə sonu arzu edirik və sağollaşırıq sizinlə. 1-ci gün yenidən xərci var sizinlə olacaq. Sponsorlar: Ulduz 55-15 taksi xidməti, Hollywood ekskluziv ayaqqabı butiki və Espark. Qərarımızı pozma və ol qəti, başa düşürəm olsa da çox çətin, ümidini heç üzmə gəl sonunu.